Könül Həsənovanın maraqlı bir araşdırması var ki, uşaqlar niyə agresiv olur? Uşaqlar niyə valideynlərinə agresiyayla, ətrafdakı insanlara qarşı agresiyayla yanaşırlar? Bunun səbəbi nədir? Və hansı səbəblərdən, hansı qaynaqlardan yaranır ki, uşaqda ilk olaraq agresiyalar, qışqırmaq, çığırmaq və yaxud da dinləməmək, küsmək, özünə qapanmaq, bu halları yaradan səbəb nədir? Bax, bunların araşdırmasını tam şəkildə Əməkdaşımız Könül Həsənova təqdim edəcək və bunların ümumiyyətlə aradan qaldırılması haqqında da sizə məlumatlar veriləcək bu reportajda. Buyuraq, baxaq. Agresivlik erkən yaş və məktəbə qədər uşaqların inkişafının tərkib hissəsidir. Belə agresiv yolla uşaqlar müxtəlif vəziyyətlərin öhdəsindən gəlməyə, emosiyalarını ifadə etməyə və hisslərini çatdırmağa çalışırlar. Belə ehtimal da var ki, uşaqlarda agresivlik özünə diqqətin çəkilməsi üçün edilən bir vasitədir. Son zamanlar həqiqətən də az yaşlı uşaqlarda agresivlik çoxalıb. Ən çox da valideynlərimiz onu bilməlidirlər ki, uşaqla daha çox vaxt keçirməlidirlər. Nəyisə aldım, gətirdim, uşağıma verdim. Bu, heç bir məsələnin həllinə gətirib çıxarmır. Əsasən, uşaqla hər hansı idman oyunu, hər hansı pedagoji, psixoloji bir oyun, evdə uşaqla daha çox vaxt keçirmək, daha çox uşağı dinləmək, daha çox danışıq, söhbət aparmaq nəticəsində uşağın agresivliyini aradan götürülə bilərlər. Amma valideynlər bilməlidir ki, uşaq ağlasa belə, öz istədiyini tətbiq elətdirməyə çalışsa belə, bu 20 dəqiqə ərzində uşaq ağlayır və 20 dəqiqədən sonra validin əgər özünü görməməzliyə vurursa, uşağın ağlamağı dayanır və başlayır valideynlə razılaşmağa. Televiziya və video oyunları da uşaqda aqressiyanın yaranmasında səbəbkar ola bilər. Təəssüf ki, bir çox çizgi filmləri, kompüter oyunları, televiziya verilişləri də balacalar üçün nümunəvi deyil. Buna görə də valideyn daimi uşaqların hansı proqramlara baxdığına nəzarət etməlidir. Daha çox uşaqların real dostlar deyil də virtual dostlar özünə qazanması, kompüterdən, televizordan, telefondan daha çox istifadə etməsidir ki, bunun da nəticəsində aqressivliyə daha çox gətirib çıxarır. Normadan artıq uşaq televizor, kompüter, telefondan istifadə etdikdə, ailə üzvləri ilə vaxt keçirmədikdə, sonradan ana yaxınlaşır, telefonu almaq istəyir uşaqdan və agresivlik yaranır, uşaq öz bildiyini eləməyə çalışır ki, ağlamağa başlayır ki, valideyn yenə telefonu versin mənə, mən sakit qalım, öz bildiyin istirikayla öz bildiyin etməyə çalışır. Ola bilər ki, evdə uşağa qoyulan məhdudiyyətlər və qadağalar həddən artıq çoxdur. Çox məhdudiyyətli evdə tərbiyələnən uşaq böyük məmuniyyətlə mənfi emosiyalarını bağçada və ya həyətdə göstərə bilir. Özünü pis apardığına görə uşağa fiziki cəza da vermək düzgün deyil. Əks halda uşaq kimisə incitməyi normal hal kimi başa düşəcək. Və müayinə yollarından biri də psixologa, psixopedagoga, MBT üzrə mütəxəssisə, əmək terapevtinə istiqamətləndirmək lazımdır ki, valideynlər öz uşaqlarını gətirsinlər və bu bundan yararlansınlar ki, daha çox uşağın inkişafına səbəb olsunlar. Unutmayaq ki, uşaq agresivliyini bilərəkdən göstərmir. Sadəcə o qəzəbini düzgün göstərə bilmir. Uşaqlara diqqət, səbirlə və sevgi ilə yanaşsa, həqiqətən də möcüzələr yarana bilər. Yalnız bu yolla biz balacalarımızı agresivlikdən azad edə, səbirli olmağı və yaxşı davranmağı öyrədə bilərik. Könül Həsənova, Səhər Ekspresi üçün.